Son dəqiqə, mübariz Məsimovla bağlı məhkəmədən xəbər var. Xəbərə başlamazdan əvvəl videonu maksimum like edək ki, Azərbaycan xalqının mübariz Məsimovun arxasında olduğunu hər kəs görsün. İndi isə keçək xəbərə. Bildiyimiz kimi, bugün 15 sentyabr 2020-ci il tarixində Azərbaycanlı iş adamı mübariz Məsimovun Türkiyədə məhkəməsi baş verdi. Hal-hazırda Mübariz Məsimovun məhkəməsi davam edir. Alınan bəzi məlumatlara əsasən, məhkəmə saat 17:00-da bitməli olsa belə, məhkəmə bugünlük uzadılıb ki, bugün məhkəmədə qərar verilsin. Hal-hazırda Mübariz Məsimov Türkiyə Ədalət Məhkəməsindədir və o, məhkəmə qarşısında ifadə verir. Alınan son məlumatlara əsasən, iki şahid hal-hazırda danışdırılıb. Bildiyimiz kimi, Mübariz Məsimov Türkiyədə FETÖ soruşturması kapsamında həbs olunmuşdu. Məhkəmənin bitməsinə saatlar və hətta dəqiqələr qalıb. Bugün məhkəmənin qərarına əsasən Mübariz Məsimovun azadlığa çıxma xəbərini sizə verməyə səbirsizlənirik. Sizcə Mübariz Məsimov azadlığa çıxacaqmı? Fikirlərinizi və dəstək mesajlarınızı kommentlərdə yazın. Videonu maksimum like edin və ən son dəqiq xəbərlər üçün Milli Xəbər kanalına abunə olun.